polis, məmur gecə çıxmışdı, deyir, oğrular çoxalıb, gecə çıxıb dörd gözlə baxırdı ki, o kimlə oğurlayır şəhərdə. Deyir, bir nəfər də qoca kişi arabasında bir şey aparır, qoca kişi ya orta yaşda kişi, fərq eləmir kimdirsə, aparır arabasında nəsə. Bu da deyir, şübhələnir ondan, görür də onlar da bilirlər, adamları tanıyırlar. Bu da deyir, görür ki, bu düz adam deyil. Bu nəsə aparır, saxlayır, deyir ki, aç görüm nə var. Açır, görür, üzrsən, tullantıdır, zirzibildir, torbalara yığıb aparır. Açır, baxır, dival desin, yoxdur, zirzibildir. Deyir, yox, tapacam sən. Bilirəm ki, sən düz adam deyilsən, mümkün deyilsən, düz salamat adam deyilsən. Sən mən baxıram, görürəm. Bir gün, 2 gün, 3 gün, 10 gün buna dəymir ki, biraz arxayınlaşsın. Məsələn, 11-ci gün baxır, görür ki, elə tullantıları harasa aparır da, məsələn. Məsələn, bir şey yığır, aparır. Deyir, neçə il keçir, bunu Mövlana deyir. Bu çıxır pensiyaya, müasir dillə desək. Təqaüddə çıxır, bu həmin bu polis. O kişini gördük, sən mənim canımda, indi qutarıb hər şey, mən də çıxmışam, nə aparırdın sən, nə uğuruyordun? Orada nə vardı ki, mən tapamıyorum? Biz sənin cançun etsin elə gördüyün şeylərdi, amma araba uğuruyordun. Araba mı uğurluq idi? Bəzən o göz qabağında olan şeylər var, biz ona fikir vermirik. Bizə nəyi verib, nəyi əlimizdən alırlar. O tullantıya fikir veririk, qazanc sayırıq. Amma o itirdiyimiz şeyi başa düşmürük, görmürük.